Amerika Birleşmiş Ştatları Asiya Sakit Okean regionunda hərbi infrastrukturu genişləndirir. Beləliklə, o, Rusiya və Çin sərhədlərinə yaxınlaşır. Bunu Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patrushev bildirib. O, Amerika Birleşmiş Ştatları, Birleşmiş Krallıq və Avstraliyanın AUKUS hərbi ittifaqı yaratdıqlarını da xatırladıb. Həmçinin onun sözlərinə görə, indi Amerika Birleşmiş Ştatları Sakit Okean dördlüyünün yeni ittifaqı yaratmaq imkanını nəzərdən keçirir. Həmin ittifaqa Amerika Birleşmiş Ştatları, Yaponiya, Avstraliya və Filipin daxil ola bilər.